Az vacan gözüm ilə gördüm, balama toxundum, sığalladım. Necə qoyulmuş, beləcə də orada dururdu. Bizim balalarımız ölməyibdik. Bizim balalarımız. Mən bundan sonra balama ağlamaram ki. Bəlkə, nə bilim, qəribsiyəm, bəki həsrətin çəkəm, onda ağlayım. Mən balamı bundan sonra ölü deyə bağlamaram. Mən balam yoxdur, öldü demərəm. Mən bizim balalarımız yaşayır, bicona inanın bax mən görmüşəm o getdiyimiz yerə and olsun ki o imamımıza ağanın hərəminə onun yatdığı yerə and olsun ki imam simisibətinin and olsun ki necə qoyulmuş deyildi yerdən qaldıra bilmirdilər yerdən qaldıra bilmirdilər Aleykum salam qardaş sağ ol şükürəlla sən nə var nə yox Bu bizim doğumca əmin nəvəsidir Yəni ordaydıq bu Elə bir yerdə dəfn olunmuşdu ki, problemli yeri idi. Söz söhbət olmuşdu. Elə yanında yatınlar. Yəni başqa söhbət idi də, yəni. Çıxarlası idi. Bu gün getdi, icra nümayəndəsi gəldi. Paltarda nə mə, maskalat belə geyindilər. Anasını qoymadılar, atasını qoymadılar. Biz də getmişdik. Çox adam getməyə qoymamışdılar. Anası da təzə namaza başlayıb məşədə getmişdik məumuzə ziyarətə. Çox əzəmətli bir qadındı Allahın izni ilə. Atası sakit dinməzdirdi belə. Hətta külək əsən istiqaməti dedi otumun ki, iyi qoxu ola gələcək. Həmin o paltar geyinən kişi əlcəy axtarırdı. Maskası var üzündə istirdi ağla bir də bağlaya ki, biz iyi qoxu. Nəysə. Anası dey ki, mənə dəyməyin də. İcra hakimədir 15 metr aralıq durdu gözəlmişdi. Rənglan icra hakimiyyət nümayəndələr elə ki məzar açıldı birinci daş. Yaz yağışı yağanda torpaq iyi verən iyi gəldi qardaş. İcra hakimə də gəldi yaxına. Bayaqdan maska axtaran. Ki bir dənə də maska taxım kişi əlcək axtaran. Elə belə əlcək yoxu dirsəyə qədər qara əlcək geyinən adam. Anası gəldi yaxınlaşdı. Dedi ki bəzəcə oğlundan görüş. Qardaş, deməli 2 metrə yaxın boy var da o uşağın. 18 yaş tamı olmuşdu. Yəni qəbirdən nə tərcə təzə insanı dəfn edirlər heylə. Da çıxartdıq, qoyum açmağı da açmadıq, üzün başın dilici. Amma bütün əzaza sistemi yerində, yəni bir dənə qurd, quş, bir damla qan, partlamaq, iyi gəlmək, heç nə yox. Nəzər ki, o əskidə belə ağdan saldılar üç yerdən. Elə saldıq, qaldıdıq, hətta icra nümayəndəsi dəmirdən tabut gətirmişdi. Dəmirdən ki, dağılıb də da, yığılacaq elə də dəfn olunacaq. O tabut da qöldə qırağa çıxardırdılar elə. Qöldə tabuta alındı çiyinə. Qardaş, deməcək ne, o da çəkəsi azalmayıb. Tərtəmiz, gül kimi. Oradan getdik ki, Bakıya. Şuğartda dəfn olmuşdu. Orda dəfn elədi. Yəni bu gün biz bunu yaşadıq qardaş. Yaz yağışı yağar, yağar meşiyə. Torpaqçı belə qoxu verər ha. Ocuq gəldi. Kərməlaya. O 15 metr, 20 metr aralı qaçan icra hakimiyyəti özü şəxsən gəldi, durdu məzarın başında. Bağhtan yeçiçi danışan, nə bilim, əlcə ayaqdan, maska qaldıran çayındır da bir tər olduq adam, maskasını çıxartdı, anasına deyici bəzəcə balandın görüş.